Bəzi rayonlarda sutka ərzində fəaliyyət göstərən aptiklərin olmaması əhalinin dərman preparatları ilə təminatında çətinliklər yaradır. 131 min nəfərdən çox əhalisi olan Zaqatalada da vəziyyət eynidir. Bəs gecə saatlarında özünü pis hiss edən insan dərman üçün hara müraciət etməlidir? Zaqatalada 24 saat işləyən aptekin olmaması problemə çevrilib. Apteklərin gecə saatlarında fəaliyyət göstərməmələri zəruri hallarda insanları çıxılmaz vəziyyətdə qoyur. Ağır kəskiş üçün gəlmişəm. Mən gəldim, heç bir aptek yoxdur, heç bir növbəti aptekimiz yoxdur, heç bir dərman əldə edə bilmirik. Heç olmasa Zaqatala rayonunda gecə səhərə qədər işləyən bir dənə növbətçi aptekin olması daha yaxşı olardı və vacibdir. Xəstəliklər insandan soruşub gəlmir. Heç kim heç nədən sığortalanmır. Bilmək olmur. Bundan iki gün qabaq mən pis vəziyyətə qaldım, mən bir dənə dərman tapa bilmədim. Səhərə kimi qıvrıldım, ağrıdan bir təhər dözdüm, səhər gəldim, aptekdən dərmanlarımı aldım, vurdum. Hamımız onun tərəfdarıyıq, yəni elə ola bilər ki, evdə xəstəsi var. Ehtiyacı var nəsə tez dərman almağa, amma rayonumuzda hal-hazırda yoxdur. Rayonda üzərində 24 saat yazılsa belə, reallıqda günün 24 saatı fəaliyyət göstərən aptekin olmaması sakinləri də ciddi narahat edir. Görünən odur ki, aptek sahibləri də gecə saatlarında fəaliyyət göstərməyə həvəsli deyil. Səbəblər isə müxtəlifdir. Gecə saatlarında apteklərə yalnız təsadüf və acil müraciətlər olduğundan satış kəskin azalır. Aptek işinə hər yerdə insan yaşadıqca dərman lazımdır, axşam apteklərdə və yaxud gecə apteklərdə lazımdır. Ancaq biraz dövlətin, yerli idarələrin köməyi olsa daha yaxşı olar. Biraz çətindir onları gecə işlətmək. Aptek iki növbəli işləyir. Birinci növbə deməli saat 9-dan 5-ə qədər və sonra 5-dən təhvil alaraq gecə saat 2-yə qədər fəaliyyət göstərir. Mövsümlə əlaqədar hal-hazırda qriplə daha çox müraciətlər olur. Bacardığımız qədər əhaliyə əlimizdən gələn köməklə etməyə çalışırıq. Rayon Mərkəzi Xəstəxanasındansa bildirildi ki, apteklər ayrıca və özəl fəaliyyət göstərən qurum olduqları üçün onların iş rejimləri də elə sahibkarların özləri tərəfindən tənzimlənir. Xəstəxananın acil şöbəsinə daxil olan təcili təxirə salınmaz xəstələr, eləcə də stasionar müalicə alan xəstələr isə dərman preparatları ilə tam pulsuz təmin olunur. Zaqatala Mərkəzi Rayon Xəstəxanasının apteki bütün şöbələrə gecə gündüzlü təminat edilir, şəkər dərmanları verilir, vərəm dərmanları burada verilir. Xəstə gələrsə hansısa bir dərman almaq almaq söhbət yoxdur. Hər şey təminat burada necə lazımdır, yerincədir. Dövlət səhiyyə orqanlarının bu məsələyə birbaşa nəzarət edə bilməməsi problemin həll imkanlarını azaldır. Amma ümid edirik sahibkarlar sakinlərin səsinə hay verər və problem həllini tapar. Görünən odur ki, Zaqatalalılar təcili ehtiyac duya biləcəkləri hər bir dərman preparatının ehtiyatını elə gündüz saatlarından hazır qoymalıdırlar. Və ya qəfil gecə tutan ağrı və ciddi problemlərlə bağlı xəstəxanaya müraciət etməli, ya da dözüb səhərin açılmasını gözləməlidirlər. Pərvanə Mustafayeva, Vüsalə Cərçiva, Bəşir Rəhimov, Zaqatala.